Qanun əv 10 sələ, yəni 2 dönəmə politikanın qayumi taybəti lə Kurdistanı bərdəvamdikə. Çıma lə Kurdistanı? Çünki gəli Kurdə vədəri düşün. Jübərbəyə ki, hani əmbəcən politikayı dəvən bərdəvamdikən, aliyyə xizməti, aliyyə harikariyyə dəvən nakən. Yəni, əmbəcən işdə nərxət Kurdə, yəni navət Kurdi lə sər parqa həbun, əmbəcən işdə əv navə Kurdi rakirin, tənəkirin, iradavə gəli qasb kirin, xizmət jübəvə gəli nəkirin. Jübərbəyə ki, əm jübinə bərnamzət aliyyə gəli və hat nəhəl bəcərdən o həyəcan əki mazın jə əmbuna bərnamzət məqo əmi van xəbatatə pek binin. Arman cəmə jə əvə, yəni demokrasiya jə, aşıtıya jə, xizmətə jə pek binin. Aliyyə qayumi hər tüm xirabə, yəni hər tüm, yəni ambar qoyə ki, məzın dana əsər gəli gəvəri. Jübəyə ki, əm jübinə bərnamzət ki, demokrasiyacı, aşıdiyacı, alikariyacı, xizmətacı bəyək binin, sən rəgəzət partiyaxə, vana bəyək binin, yəni. Projəyin məzının, Əz və bariyyə dəvməcəyi gəl gəvəri əməvan projətə bəyək binin. Yəni, yəkəm xəbat əmə paqıcıya bacəriyə. Ya düyəcəyi və ki, əncə düzənin əm rəgəz əməyi partiyə mə cıvak əki alaqı politik dəvməzirinin. Və ki, əncə düzənin disə dəngəcəni Nəyə, yəni, jən kərinə nəva çar duyara da irada jəni duyar nəkə. Və ki, jə duzanın peşəngit və cəvakə jə, yək jə cəvanın. Amma cəvan jə, jəbər ki, xizaniyə ki, məzən nəva bacarı da, cəvanın mə bacarı nəsəkinin bacarı biyanı jə xoara qardıqən. Xəbat amma ya yəkəm məqo əmi çandını, əmi taybəti sər çandını bəsəkinin, taybəti əmi sər cüdkariyə bəsəkinin, əvə xəbat edmə yəkəm əvənə. Heylə dünci işdə əmbəcən zəman, əmbəcən çand, əmbəcən aburi, van xalata da əm qeymasmanə. Jübər ki, hani vədəri qayum rəyvədi bəd, qayum jülü qori xoə rəyvədi bəd. Jübər vəyə ki, əm divan tışlətə bək binin. Çarədəri əvə ku giringiyə bədət və gəli, nərxəy bədət və gəli. Gəl parəz bəd, jəm parəz bəd, cıvan parəz bəd. Yəni, əmi van rəgəzi xoə cəh binin tabi. Əmi gəl və gəli jəyi. Cəhbinin. Jübəy cıvana və ki, misəri də cəhbəy, jübəy cıvana çə pəviz bit, jübəy jəna çə pəviz bit, əmə vana gəl van bək binin. Bəli, yəni, yəkəm xəbatamə təbi zəmanə, əmə saziyyət zəmana və ki, zəmanı kərdi, zəman nəbə, mürüji nəbə, jübəyə ki, yəkəm xəbatamə əmə gəringi pətər bədənə zəmanı, zəmanı kərdi əmə və ki, Ya düyəmin, tabi, əm jəna də fikir, məsəli də jəqud. Yəni, pərqalə ki, husayı hə, duxazın jənab gənə nəva çar duyara. Amma əm əv partininin, əm duxazın jən dərkəvin, huli, rəngi jəna, dəngi jəna ləhər qadı həbid. Jəbu və yəkəcə, tabi, kooperativ jəna əmi avabıkən, əv cəy ku jən xəbini zəman, irada xəni nişanə bədəd, əmi van jəna. جیا دامزارینن، امی پیک بینن جیو، او باریامه هیه، امی وانه پیک بینن. تابی، یعنی گلیمه یه گوری، ام به باورن، گلیمه هر تم پارتیا خودی درکفتیه، یه برنامزتی خوشی خودی درکفید، امی وی هل بجارتنی ساده نهویر دا هلدن، امی رکوره که مزن گوری بستینن، سرکفتن یا گلی گوری یا سرکفتن یا گلی می. جه که وکی روشالات نوین میر پرست هشمندیه که نیراتی پیش کفتیه تا بی پارتی همه پا
partiye ki demokratik yani demokrasiye hev serukati tene partiye meda. Heye emji luguri hev serukati luguri hişmentiya hev serukati ye şaradariye ki bava rengi reve beben rege zin mehene yani em dubijin jen nebe nabe yani jüber ku jen mamusteyi gerdoniye jen mamusteyi cihane jüber ve ikişi Model ekiye me hevserukatiye. Yani hevserukatiye ki demokratik, hevserukatiye ki hevpar, hevserukatiye ki aşti, bıvı rengi eme şaradariye kwa rive bıbe. Gever Belediyesi yaklaşık 8 yıldır, 2016 yılından beridir kayyumla yönetiliyor. İlk kayyum atamasından 2019 seçimlerine kadar Gever Belediyesi arkadaşlarımız tutuklanırken ilk kayyum atamasına sıfır borçla teslim edilmiş kayyumlar belediyeyi gasp ettiler. Şu an 2019'da bizler belediyeye geldiğimizde bunu halkımızla da paylaştık. Belediyenin 680 milyon TL borcu vardı. Biz nasıl o gün halkımızla bu borcu paylaşmışsak, Gever'in her yerine asmışsak, belediye geldiğimizde yeniden bunu halkımızla paylaşacağız. Ve şu an kayyumun kendi açıklamasına göre 2024 başında Gever Belediyesi 1 milyar TL yani eski parayla 1 katrilyon borçlu. Tabii ki bu borç bizi hiçbir şekilde korkutmuyor. Yani bu borçla da gerekirse taksitlendirme yöntemiyle bu borcu da peyderpey ödeyeceğiz. Ama hizmet noktasında hiçbir şekilde hizmetlerimiz aksamayacaktır. Bunu buradan da belirtmek istiyorum. Kayyumlar sadece bu borçla yetinmeyip Gever Belediyesi'ne ait olan iki taşınmazı da değerinin çok altına, 5'te 1 fiyatına adeta peşkeş çektiler. Yine şu an Gever Belediyesi bir aile şirketi şeklinde yönetiliyor. Belediye atanan kayyumdan sonra belediye 2-3 kayyumcuk yani belediye yardımcısı atandı ve bu belediye yardımcıları kendi aile şirketleri gibi yönetiyorlar. Her birisi ailesinde 4-5 kişi işe almışlar ve her biri şu an 4-5 farklı maaş almaktadır belediyede. Belediye meclis üyeliği maaşı, belediye başkan yardımcısı ve kendi kurumlarında da maaş alıyorlar. Her biri şu an 100-150 bin TL maaş almaktadır. Gever'de binlerce gencimiz işsiz durumdayken Gever Belediyesi'nin bütün kaynakları bu kayyumlara ve kayyumcuklara peşkeş çekiliyor. Kayyumun yaratmış olduğu bu tahribatı araştıracağız. Mali müşavirlerle, avukat arkadaşlarımızla bu araştırmayı yapacağız ve tek tek kuruş kuruş bunun hesabını hukuk önünde soracağız. İlk işimiz bu olacak. Gever halkı gittiğimiz her yerde tek gündem maddesi kayyum ve kayyumun yaratmış olduğu tahribatlar. Yine kentteki bütün dinamiklerle görüşmeler yaptık. ÖHD, İHAD, mimar ve mühendis arkadaşlarla bir araya geldik. Ticaret odası, esnaf odası. Nasıl bir Gever inşa edebiliriz bunun çabası içerisindeyiz. Yine belediye gittiğimizde de kentin bütün dinamikleriyle, bütün renkleriyle kent uzlaşısı şeklinde kentimizi beraber yöneteceğiz. İki ayda bir bütün STK'ların ve kentimizle ilgili söz söylemek isteyen herkesin içinde olacağı belediye meclisimizde toplantılar gerçekleştireceğiz ve bütün kararlarımızı bu mecliste beraber alacağız. Kentimizde beraber yöneteceğiz. İşte şimdi gördüğünüz gibi 8 yıldır Gever'de kayyum bütün kaynakları çarçur etmesine rağmen milyonlarca lira kanalizasyona, yola, suya aktarmasına rağmen maalesef şu anda gördüğünüz gibi rediler çekilmesine rağmen şu an Gever'in altyapısı yarım saatlik bir yağmur suyundan sonra yollar geçilmez duruma giriliyor. Onun dışında gençlerin şu an vakit geçirebileceği sosyal donatı alanları maalesef ilçemizde bulunmamakta. Gever'de müthiş bir genç oranı var ve bu gençler zamanlarını geçirebileceği bir sosyal donatı alanı, bir tiyatro, bir sinema salonu kentimizde şu an mevcut değil. Bu 5 yıllık süre zarfında bunları da gerçekleştirmeyi düşünüyoruz. Gever direnişin kentidir. Bütün seçimlerde bütün Kürtlerin gözü seçim akşamı Gever'de oluyor. Gever rekoru kırdı mı, 85 oldu mu, 90 oldu mu? Buradan bütün halkımıza söz veriyoruz. 31 Mart gecesi kayyumları geri göndereceğiz ve Gever halkı yüksek bir oy oranıyla yine iradesine, partisine, adaylarına sahip çıkacaktır. Sadece Gever değil, iki beldemiz var şu Hırvate ve Bajirge. Esendere'de de yüksek bir oy oranıyla
Gever Halkı İradesi'ne sahip çıkacak, partisine sahip çıkacaktır diyoruz. Demdemeye, demdeme serkeftiniye.